Erməni terrorundan fərdi halda deyil, bir kompleks halda danışmaq lazımdır. Kompleks dedikdə mən ermənilərin azərbaycanlı torpaqlarına yerləşdirilməsi, milli nifaqın salınması, ayrı-ayrı terror hərəkətlərinin törədilməsi, kütləvi qətillərin yerinə yetirilməsi və həmin yerlərdə yaşayan azərbaycanlıların son nəticədə qovulması və etnik təmizləmə siyasətinin həyata keçirilməsidir. Əgər bunlar bir dinamikada izlənilməsə, erməni terrorunun mahiyyəti üzə çıxmaz. Əsr elmi-texniki tərəqqi əsridir. Kosmosun fəthi, televizorun kəşfi, saysız-hesabsız elmi ixtiralar əsridir. 20-ci əsr həm də qeyri-insanı bir hərəkatın, terrorun tüğyan etdiyi əsridir. Tanınmış şəxslərə, ölkələrə, hətta bütöv bir xalqa, ümumən insanlığa tuşlanmış siyasi məqsədlərə, geopolitik mənafilərə xidmət göstərən bəladır. İrqi, dini, milli şovinist qütbləşmə yaradan, insanlığı müharibələrə, soyqırımlarına sürükləyən müşkül məsələdir. Dünyamızı bürümüş bu terror hərəkatında erməni terrorunun öz dəst xətti var. Daha amansız və daha mənasız. Erməni terrorunun kökünü və yaranma səbəbini araşdırarkən belə bir qənaətə gəlmək olur. Bu, hər şeydən əvvəl hər bir ermənidə hələ uşaqlıqdan türkə və ya azərbaycanlıya nifrətin aşılanmasıdır. Mütəxəssislərin fikrincə, erməni terroru deyilən hərəkatın yaranması, bilavasitə Türkiyə ərazisində təşəkkül tapmış erməni millətçi təşkilatlarının adı ilə bağlıdır. Belə ki, hələ əsrin əvvəllərində burada erməni icmasının xilaskarları adlı cəmiyyət fəaliyyət göstərmişdir. Türkiyənin Birinci Dünya Müharibəsində iştirakı və məğlubiyyəti zamanı böyük sayda dinç əhalinin qırılması faktına göz yuman erməni ideoloqları bugün hərbi əməliyyatlar zamanı qırılmış erməni mənşəli əhalinin sayını qat-qat şişirdərək, onu ermənilərə qarşı soyqırımı kimi qələmə verməyə çalışırlar. Halbuki, heç bir müharibə bir xalqın soyqırımına yönəldilmir. Bu ancaq bəşəri faciədir. Faciəni ideologiyaya çevirmək, ölən və itənlərin sayını ilbəil artırıb, başqa bir xalqın ayağına yazmaq isə şovinizm xəstəliyidir. Birinci Dünya Müharibəsindən sonra Daşaqçın adı ilə tanınan Erməni İnqilabi Federasiyası Nemezis adlı terrorçu təşkilat yaratdı. Təşkilatın üzvləri 1921-22-ci illərdə Gənc Türklər Hökumətinin 5 dövlət xadimini qətlə yetirdilər. Onlar uydurma erməni soyqırımının günahkarları sayılırdılar. XI ordu Azərbaycana soxulduqdan sonra Sovet təbliğat maşını 17-20-ci illərdə Mikoyan, Şaumyan, Lalayev, Amazaps kimi bolşevik daşnaqların törətdikləri kütləvi qətl və qətliamları ört-basdır etməyə, xalqın tarixi yaddaşını pozmağa başladı. Halbuki 20-ci illərdə yenidən Bakıda zühur etmiş komissarlar, onların əqidə, məslək qardaşlarının fitvası, göstərişi ilə Bakıda 8-12 min, Bakı ətrafında isə 50 minə yaxın adam qətlə yetirilib. Amma nədənsə bu faciə dünyada soyqırımı kimi qəbul edilmir. Bakıda ermənilər qırğın törətdikdən sonra
deməli Amaz Aspun başçılığı ilə erməni ordusu Qubaya yer edilib, Qubada vəhşiliklər törədiblər. Bu cümlədən də həmin hadisələr dövründə ermənilər gəlib Alfana da çıxıblar və Alfanda çoxlu evləri yandırıblar. Bu hadisələr dövründə bu qəbristanlıqda ermənilərə qarşı döyüş gedib. Bu döyüş zamanı da onlar bu deməli ki güllə yerləridir qəbir daşlarında. Həmin bu yerdə, həmin döyüş gedən zaman deməli ermənilər atış açıblar onları güllələrinin deməli yerləri də üzəksinin qəbir daşlarında deməli ki tapıb. Deməli ki bu cür güllə yerləri qəbristanlıqdakı bütün daşlarda hamısında var. Beş yaşında, altı yaşında uşağıydım. Sıfır cemaat havası tuttu ki, Ermeniler gelip, kopanı kırıp, bize hücum edip kente. Kente halkı tuttu, kimin arabası var, var arabaydı, maşın yoktu. Koştular bana başladı kaçmağa. O vakti benim de atam var, nenem de sağdı. Silah kel gümüşleri. Keçdi, kentden o tarafa, Kürkün deyen kent var. Biz de o tarafa, Kaşmağa. O adı mesele, kalın meseleler idi. Meselenin içerisine, kel arabasında. Nenem de oturmuştum, ben de oturmuştum aslında. Ancak başta düşünmüyorum ki, biz neskidir o. Bir 20-25 gün yaşadı o. Ondan sonra çekildi, dediler ki, Türküler gelip, ne bileyim, Ermeni, kırışıp Ermeni'ye kaçıp, kovla buradan. Artık geldik kentimize. Kente gelende evlerin çok suyu, yaşlı evleri yandırmışlar. Evler var ki yanmıştı, yarımçık kalmış, yanmayıp. O cümleden bizi binanın da bir balkonu yandırmışlar, yarımçık kalmıştı. Bizden de ot elde koyduk, gelende ot kalkmıştı. Kenti içerisinde düzükten demir, o düzükten kalkıp, bağları ot basıp her şeyi. Bir kadar cemaat korkuna korkuna zorladı. Yavaş yavaş sakteşti. Dediler ki daha Ermeniler yoktu. Şamiyanın gösterişiyle hərbi komissar Karganov'un silahlandırdığı Amazaps'ın esasen daşnaklardan ibaret 2000'den artık quldur dəstəsi Qubada 2000'den çox adamı qətlə yetirdi. 122 müsəlman kendi yağmalanıb qarət edildi. Bolşevik daşnak quruyanı, qırmızı vəba Şamaxıdan da yan ötmədi. Minlərlə dinç əhali soyqırımına məruz qaldı, şəhər dağıdıldı, kəndlər oda qalandı, 40 min adam əzab və işgəncələrlə öldürüldü. Bizim bu durduğumuz iki nöqtə var. Bu deməli 1918-ci il mart ayının 18-ci o vəhşi quldur Lalayanın dəstələri tərəfindən Şamaxı şəhərin aşağı hissəsinin, yəni müsəlman hissəsinin deməli atəş tutulduğu yerdir. O zaman 1918-ci ildə, mart ayının 18-ci Lalayan öz toplarını bu gördüyünüz yüksəliyə qoymuş. O zaman aydındır ki, bu barı olmamışdır. Lakin bura yüksəlik olduğu üçün buradan qoymuşlar və eyni zamanda aşağı hissəni, daha doğrusu müsəlmanların yaşadığı şəhərin aşağı hissəsini top atəşinə tutmuşlar və o cümlədən onların əsas məqsədi həmin bu qədim cümə məscidini dağıtmaqdan ibarət olmuşdur. Odur ki, onlar xeyli miqdarlı buradan demək məscidə zərbələr indirmiş və indi hal-hazırda da gördüyünüz kimi həmin o zərbələrin izləri məscidin bəri tərəfində o qırağda həmin o yanmış, qaralmış yer var. Həmin demək ki, Lalayan tərəfindən atəşə tutulan demək ki, atəş nəticəsində zədə almış hissələrdir. O zaman demək erməni qırğınından canını çox az adam götürüb qaça bilibdir. Lakin müəyyən qədər adam şəhərdə deməli, əlsizlər, ayaqsızlar, xüsusən demək ki, bu qoca yaşlı adamlar və eyni zamanda müəyyən hamilə qadınlar və bəzi şikəst adamlar şəhərdən çıxmağa imkan tapmayıb. Onlar özlərini xilas etmək üçün o zaman burada həmin bu məsciddə, məscidin demək ki, Axundi Hacı Ələkbərin yanına pənah gətirmişlər və onlar düşünmüşlər ki, Hacı Ələkbərin Şamaxıda çox böyük din xadimi kimi o zaman hörməti və nüfuzu olub. Onlar düşünüblər ki, onlar bu Allah evinə, o cümlədən Hacıya, Axunda yəqin ki, hücum çəkməzlər. Lakin aydın məsələdir ki, onlar heç şeyə baxan deyildilər və onlar bu qatı düşmanlar demək ki, bura hücum çəkmiş və eyni zamanda həmin Hacı ilə birlikdə, Axunla birlikdə burada olan demək ki, 400 nəfərdən yuxarı həmin o ayaqsız adamları bir yerə toplamış. Onların bir hissəsini deməli ki,
qarınlarını cırmış, bəzilərinin başını kəsmiş. Sonra isə onları deməli həmin bu məscidin içərisinə yığaraq üstlərinə neft töküb od vurmuşlar və burada deməli ki yandırmışlar. Odur ki bu durduğumuz yer Şamaxının deməli ki 1918-ci il faciəsinin mən deyərdim ki episentridir. Bizim kətdən çox adam qırdılar. Haciləri qırdılar, cavanları qırdılar, qaça bilməyənləri qırdılar. Bunları mən şahidiyəm. Onlar haqqında mənim danışmağa sözüm çoxdur, ürəyim bar vermir. Nuran, Zərqaba, Yeyinkənd, zaten Şavlat bəyin sinəsində simavar qeynətdilər. Yeyinkəndir.